Salam verirəm Azərbaycan xalqına və məndən çalışan sakin Rəşad Əliyev. Günlədə böyük çıxışlarımla, dəhəng liderimizi dəstəkləyən vətəndaş, Azərbaycanın bütün dünyaya tanıdan dəhəng liderimiz cənab prezidentimiz İlham Əliyev cənablarını dəstəkləyən vətəndaşam. 20 illik Heydərov siyasətinin dəstəyi ilə mən bu günkü günün çox şad günümdür. Azərbaycan xalqı ilə bölüşürəm. Mənim bütün çıxışlarım bütün dünyada qardaş dövlət Türkiyədə yayımlar azıb yaxınlarda əziz xalqım görüb fikirlərin görün cənab prezidentimizi bütün türk ya bütün dünya cənab prezidentimizi dəstəkləyir. Mənim bütün yayımlar, çıxışlarımın hamısı birbaşa Türkiyənin Ortel kanalı, Tertib-i kanalı jurnalistlar tərəfindən yayımlayıblar. Çünki bir TikTok-da 3 milyon baxış baxışı var. TikTok-da izlənilib 3 milyon. Onun Bir milyonu paylaşır. 1 milyonu onun bir yarım milyonu Türkçe. Türkçe'nin baş jurnalistleri diye teşekkür ederim. Azerbaycan'ın baş jurnalistlerine, Türkçe'nin jurnalistlerine teşekkür ederim. Mediasına ya. Hamısına teşekkür ederim. Bildirim ki, işiqlandırırlar. Benim bu günkü günü şad günümdür. Bu günkü günün sevincim. Sağ olsun canlar prezidentimiz. Hemşe Azerbaycan'ın dövünen yüreği. Azerbaycanımızın gururu. Şəhsim şöhretimiz Azərbaycanın tarixi, dünya tarixi. Bəli, inamlı hərsonaq var. Bu durdu yolo, bu dur bəli. Mən 20 ildir Heydər əv siyasetini dəstəkləyirəm. Çünki cənab prezidentimizin sahasında bu gün gözəl yaşdırıram. Vaxtı kən mədmiş də deməsin, go deyirəm bütün dünya baş görsün. Vaxtı kən cənab prezidentimizə bir məktub yazdım. Vaxtı kən 20 il bundan qabaq bir məktub yazdım öz oli haqqımda müraciət etdim. Mene vesayet ayrılmıştı, hesaplanmıştı, araştırılmıştı. Bir başa mene vesayet ayrıldı. Getmişim o vesayeti götmeyeceğim. Bu bütün konu dünya görsün. 20 bin mene vesayet onun sahasında canan prezidentin sahasında mene evde dikmeyeceğim, maşını da almayacağım. Her türlü şaratı. Mene yani bu üçüncü günün güzel, alemin güzel yaşamağının sebepkarı. Mest canan prezidentimiz dünyanın lideri. Hangi liderimiz İlham Alevcanabları? Çünkü İlham Alevcanabları bütün dünyada sözünü demişti. prezident onun qabağında heç bir dövlət açsa da bilməz. Heç bir dövlətin cəsarəti çatmaz. Kimliyindən asılı olmayaraq. Çünki sözün deyən prezidentdir. Cənab prezidentdir ki, yani bütün dünyada sözün deyir. Любой prezident arasında o sözün deyən kəlməsidir, kəlmədir. Sözün deyən yani, prezidentdir. Çünki ona görə lider belə olar. Bir nə mə liderdir ya? Kimə mə seçilən prezidentdir? 100%-də cənab prezidentimiz seçildi. O budur biz onun ətrafında biz Azərbaycan xalqı yumruq kimi birləşmişik mən ləncan saçı Rəşad Əliyev birbaşa nömrəm də qeyd eləyirəm bütün media yayımılır sağ olsun bütün bütün o yayımları mənim bu günkü günüm sevincinin həddi bulunuq yoxdur Biz bu hallının nömrəmə gedirəm. 051 645 51 52 mənim əlaqə nömrəmdir. Cənab prezidentin yanında biz yumruq kimi ölərəm cənab prezidentimdən dönmərəm. Bu məşəh bütün Azərbaycan bitmir lənkaran. Bütün dünya eşitsin. Müqarifət eşitsin, sönmüş müqarifət eşitsin ki, prezidentin yolunda ölənlər var, ölənlər var cənab prezidentin yolunda mənim kimi oğlanlar. Bütün Azərbaycanın bütün yerlərindən oş mənə qoşulublar, cənab prezidentə dəstəydir. Ölümə getməyə hazırdlar. Bəli, ola çıq. Mən prezidentə dönməyəcəyəm. Son nəfəsimdən sonra prezidentin yolundayıyım. Sağ olsun gənə deyirəm Azərbaycanın nazirlərinə təşəkkürümü bildirirəm. Mənə dəyər verdiklərini görə bütün Azərbaycan deputatlarına təşəkkür verirəm. Daxri işlər nazirimizə təşəkkürümüzü bildirirəm. Hörmətli Əvəzova təşəkkürümü bildirirəm. Birbaşa Azərbaycanın baş prokuroruna təşəkkürümü bildirirəm. Milli təhsil naziri də Hamısı izlənləri, mənim çıxışlarımdan hamısı dəyər verdilər. Təşəkkürümü bildirirəm. Ki bu cür Azərbaycan prezidentinə yüksək səviyyədə sağ olsun. Sağ olsun Azərbaycanın nəsiləri deputatları. Bütün saatı şəxsən mən efir vasitəsilə təşəkkür edirəm ki, cənab prezidentimizin uğuru siyasətini dəstəkləyirlər. Baba siyasət belə olan. Çünki bizim bir prezidentimiz var. Orda cənab prezidentimiz İlham Əliyev cənablar da bizim cənab prezidentdən başqa biz prezident tanımırıq və tanımayacağıq. Son nəfəsimsə qədər də sona prezidentimə dastlayacağam. Son nəfəsimə qədər eşitsin bütün dünya. Yenə də deyirəm ki, sağ olsun türk xalqı ki, məni yoyur. Yaxın günlərdə RTR kanalı, əziz xalqım, izləyirsiniz RTR kanalında və TERTƏBİL kanalında mənim çıxış elədiyim çıxışlar gedəcək efirdə. Sağ olsun, sağ olsun türk xalqı, arğa Qardaş dövlət Türkiyə xalqımız yayımlayacaq. Baxtınız görə əziz xalqıma təşəkkürümü bildirirəm. Cənab prezidentin yanındayıq. Yumruq çıxmır. Ölərəm cənab prezidentimə dönmərəm. Mənnə cənab sakindir yaş Əliyev. Baxtınız görə təşəkkür edirəm cənab Azərbaycan xalqımıza. Sağ olun.